Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan öz ərazilərini geri qaytarıb. Oxu24.com-un məlumatına görə bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Rusiya24 telekanalına müsahibəsində deyib. Onun sözlərinə görə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Ermənistan və Azərbaycana Qafqazda vəziyyəti sabitləşdirmək, yollarını axtarmaqda kömək etməyə hazırdır. Ötən ilin sentyabr ayında zorakılıq halları artdıqdan sonra biz Ermənistanın sorğusu əsasında Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibinin rəhbərliyi altında ora xüsusi missiya göndərdik. Baş katib Azərbaycanla sərhəddə yerləşən Ermənistan ərazisində Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının missiyasının yaradılması ilə bağlı plan təqdim etdi. Plan çoxdan hazır idi, lakin Ermənistan tərəfi özü bizi tələsdirmirdi. Nəticədə İravanda kesilən samitdə müvafiq qərarın mətni hazırlandı. Amma rəsmi İravan bəyan etdi ki, qərar yalnız o halda lazım olar ki, onun mətnində Azərbaycanın davranışı qəti şəkildə pislənsin. Təşkilata üzv dövlətlərin heç də hamısı buna hazır deyildi. Sergey Lavrov vurğulayıb ki, Qarabağ müharibəsinin tarixi önüllükləri ölçülür. Ermənistan uzun illər Azərbaycanın Qarabağ ətrafında yerləşən 7 rayonunu işğal etmişdi. Rusiya çoxsaylı həll variantları təklif etsə də, Ermənistanın hələ keçmiş rəhbərliyi bu variantları müsbət qəbul etmirdi və heç vaxt iddia etmədiyi əraziləri əlində saxlamağa çalışırdı.